Türkiyədə baş vermiş güclü zəlzələdən sonra evsiz qalan qardaş ölkə vətəndaşları təbii fəlakətin fəsadlarının aradan qaldırılmasına dəstək məqsədi ilə Fövqəladə Hallar Nazirliyi tərəfindən çatdırılan böyük sayda çadırlara yerləşdiriliblər. Həmin insanlar göstərilən dəstəyə və yaradılan şəraitə görə Azərbaycan Prezidenti İlham Əliyevə təşəkkürlərini bildiriblər. Çox təşəkkür edəriz İlham Əliyev bəyə. Allah razı olsun qardaş ölkəmizə. Bizi bu dar gündə yalnız buraxmadı. Allah kəndilərə də göstərməsin inşallah. Allah razı olsun. Biz Kahramanmaraşlılar olarak siz İlham Əliyev ve tüm Azerbaycan halkına teşekkürlerimizi sunuyoruz. Allah hepinizden razı olsun. Azerbaycan candır. Teşekkür ederiz Azerbaycan'a. Kardeş ülke olduğunu bir kez daha gösterdiğinize. Azerbaycan halkına, Azerbaycan'a çok çok teşekkür ederiz. Allah'ım onlardan razı olsun. Bizi böyle zor günümüzde yalnız bırakmadıkları için minnettarız hepsine. Allah'ım hepsinden razı olsun. Qeyd edək ki, Türkiyənin Kahramanmaraş rayonunda zəlzələdən ziyan çəkmiş insanların yerləşdirilməsi üçün Fövqəladə Hallar Nazirliyi tərəfindən qurulan çadırlarda yaşayış üçün lazımi şərait yaradılıb. Burada yaşayan insanlar üçün Fövqəladə Hallar Nazirliyi mobil səhra mətbəxi quraraq qida təminatı təşkil edib. Uşaqlar üçün oyun güşəsi yaradıb.